en çetin odur ki insan için. Özünü inanmadığını başkalarına inandırmaya çalışasın. Mümkünsüzdür bu. Tural özü inanmır ki, bəsdə onun doğma anasıdır. Çünkü Turalın yerine gəlin empati quraq. Hansımız inanardıq ki, bizim doğma anamız o birisi qardaşlarımızı qoynuna alacaq, bizi götürüb internata verəcək. Yes, niyə? Bax, indi mən... Bir ananı nə vardır edə bilər? Bəlkə o uşaqda biraz xəstəlik zat olub, ona görə aparım. Yox. Sadəcə olaraq bir ananı mənim düşüncə tərzimlə, siz, yəni bildiyim qədərlə Tural, yox, yox, o da deyil. Yəni, eyni atanın belindən əmələ gəlmişsiniz. Burada çox qaranlıq məqamlar var. Yəni, necə ola bilər ki, İlham müəllim? Bəli, burada çox sual bəli. Düşündürür bu. İki övlada qarşı böyük məhəbbəti var, bir sevgisi var, amma bir övladın atır ortancıl övladı. Yəni, burada çox maraqlı suallar ortaya çıxır. Yəni, nədir? Ola bilərmi ki... Ya sən dediyindir, Pehman. Ya da ki, sənin atana qarşı, atana qarşı aqresiyası olub o qadının içərisində həmin keyfi övladından çıxır. Onlar üçü də eyni kişinin evladıdırlar, eyni qadının qarnından çıxıblar. Yəni, bir ana iki evladına, İlham müəllim, bu suallar ortaya çıxır. Bir dəqiqə, tamam, bəsdir xanım. Başa düşdü, apardız, atdız. Belə deyə, məcazi mənada deyirəm, yaxşı elədin, eyb yoxdur. Yaxşı elədin, daşdan daşa deyirəm, yaxşı elədin. Eyb yoxdur, sənə çox sağ ol deyirəm. Bəsli xanım, yaxşı. Niyə bəs 18 yaşında çıxıb gəlmirsən, salam, mən sizin xalanızam, o verir. Niyə uşağa yenidən travma verirsən? Niyə uşağa 18 yaşından... İçində qurduğu dünyasını dağıdırsan, yoxluğunda varlıq qatıb və yox olursan. Bir var ki, bir travması var uşağın ki, sən yoxsan. Biri var, o yaşayırdı da, yaşayırdı özü üçün ki, yoxdur. Anam yoxdur. Amma gəlib bunu təzədən qoynuna alırsan. Mən, Bəsli xanım, sizə, nə sizə, nə sizin həyat yoldaşınıza, nə də yanınızdakı o iki oğlana haqq qazandıracaq bir kəlmə belə tapa bilmirəm. Bir cümlə tapa bilmirəm. Əgər hörmətli ekspertlər. Mən bir cümlə tapmışam amma İlham müəllim, olar deyim. Elə buradan efirdən deyim. Çox sevməliydin. Mənim oğlum da fiziki qüsurdan doğulmuşdu. Amma mən olub qızımdan da çox istəyirəm. Nəzakət xanım. İlham bəy. Qadının abırsız olunmağı bilsiz haradan bilinir. Biləm, təhdid deyil. İllər ərzində fiziki qüsurdu uşağı böyütmək asan deyil. Ön zülümlü birisi. Nəzəkət xanım, mən bilirəm, siz bunu yaşanmışsınız. Nəzəkət xanım, o illəriniz necə keçdi? Bilirəm, evladı böyütmək ana üçün heç vaxt əziyyət deyil. Bax, əsl analar üçün.
ne əziyyətlər çəkdiniz o qüsurlu evladınızı İlham böyüdüncə? İlham əlim, mənim oğlum doğulandan bəri 20 günlük idi. Belə deyim də, sudur qası tutdu. Mən xəstəxanaya düşdüm onunla. Ondan sonra demək olar ki, mən bir ilə yaxın o xəstəxanalarda olmuşam. Və oğlumda skalyoz var idi. Amma şükürlər olsun ki, əqli cəhətdən hər bir şeyi özü-özün idarə edir. Şükürlər olsun. Hamı da, yəni burada tanıyanlar da var oğlumu. İndi artıq 29 yaşı var. Yəni şükür olsun, özün-özün idarə edir, hər bir şey qaydasındadır. Yəni necə də lazımdır ona, belə deyim də, analıq eləmişəm. Əlimdən gələni neynəmişəmsə, milyonlar tökməmişəm başlarından. Nə bacarmışsınız? Nə bacarmışamsa, analıq, yəni ki, belə deyim də, vəzifə borcumu tam yerinə yetirmişəm. Şükürlər olsun, bugünkü gündə onlar işləyiblər, mənə baxırlar. Onlar işləyib mənə baxırlar, mənim, belə deyim də, işləməyəm günlərimdə onlar mənə dəstək olur. Oğlum mənə baxır, bütün evimin bazarlığını oğlum eləyir. Amma ki, mən də anaydım da, tutaq ki, mən də onda yoldaşımdan ayrılmışdım. Deyə bilərdim ki, əşi, bu uşaq belə də mənə əziyyət verir. Mən də onu ata bilərdim. Allah eləməsin, heç vaxt onu etmərəm. O uşağın eləmi 29 yaşı, yenə də mən ondan bir körpə uşaq kimi. Bizə necə? O mənim üçün başqadır. Hamı hərdən deyir ki, sən Güneli daha az istəyirsən, Elnuru daha çox istəyirsən. Deyirəm, yox, inanın ki, qızım da onu öz evladı kimi istəyir. Yəni, o dərəcədə, çünki əlimizdə böyüdüm. Biz siz necə, yəni... Ən belə əziz bəndəsidir. Rəhlə xanım, o mənim üçün başqadır. O evlad mənim üçün qızdan daha üstündür. Burada nəndə uşaqlar da işlərində Güneli deyər ki, mama məni az istəyir. Yox, hər birini çox istəyirəm. Sizə bir söz deyim. Amma ki, o mənim üçün başqadır. Mən bugün Aygün bəylərin üçündən gəlirəm. Allah qəndi-qəndi rəhmət eləsin. Gülbahar xanımı rəhmət eləsin. Orada mən bir qızı gördüm. O vaxtlar mənlə toylara gedir, nağara çalırdı. O ev, bir dənə getdi, evlad olmadı, neçə il. Getdi, bir uşaq götürdü. Getdi bu uşaq, 50 il çıxdı. Bu dedi ki, o mənə... Həmən o, sizin həmin, o nağara ifaçısı. 50 il çıxdı o uşaq. Bu demək, ilk dəfə bu qıza mama dedi. Anası... Kişi dedi ki, yoldaşı, nə inirsən, elə bu uşaq apar, qaytar. Ay Allah. Dedi, həyatımı verərəm o uşağın yolunda. İndi bayaq orada qucaqlamışam, ağlamışam onu. Demək, 12 il o uşağa baxdı. Həm aparatur aparırdı toylara, həm nağara çalırdı. Onu qazanırdı, o uşağın dərmanına verirdi. Ər dedi ki, yox, bunu qaytar, dedi, qaytarmara. Düz 12 ildən sonra o uşaq ölüb. Üzr istəyirəm böyüklərdən, sizlərdən. Bunun ana bətninə uşaq düşüb. 3 aylığında həmin uşaq deyib ki, anası bu qıza. O qədər ağladım ki orada. Ana, bacımı da götür gəl mənim yanıma. Gör, Allahın o qıza verdiyi tövbəyə bax. Onun öz evladı deyil. Ona necə bəslədi ki, Allah da ona müjdə verdi, o tövbəsini verdi. Əsl analar onlardır. Sizə bir söz deyim. Deməli, mənim bir tanışım var idi. Tamilla xanım, özü də müəllimi idi. Həyat yoldaşı da Səttar müəllim. Allah hər ikisini rəhmət eləsin. Mənim ən yaxın ailəvi dostlarım idi. Bunların bir müddət evlatları olmayıb. Bu gedib öz bacısının qızını götürüb özünə evlatdıq. Deyib ki, sən mənim artıq balamsan. Bu qız da gözünü açandan xalıya ana deyib. Elə olub ki, bir müddət keçəndən sonra bu Tamilla xanımın Allah buna 3 dənə evlad verib. Deyir, bu 3 evladı Allah mənə verdi, amma mən bunu elə böyük qızım kimi böyütdüm. İnanın, toyn elədi o qızın. Ərə verdi. O qızın balaları ona Tamilla xanıma nənə deyirdi. Tamilla xanımın bacısına xala deyirdi. Öz anasına xala deyirdi ona. Yəni, bax, belə analar da var. Elə Bəsli xanım sizin kimi analar, əgər ana desək. İlham əlim, heç onları müqayisə etmək düzgündür elə analarla. Gəlin, gəlin, niyə deyək? Anaları deyirik. Ata. Bu deyək, ata. Mən belə atanın qarşısında baş əyirəm ki, cavan həyat yoldaşını itirdi. Bu dəqiqə yanında iki balası var. Qaynanası ilə... Həm atada, həm ana. Özü o uşağa həm atayadır, həm anadır. Özü o uşaqları hər həftə analarının qəbrini üstə ziyarətə aparır. Hətta özü belə rayonda olanda, yağmurlu havada olanda, vaxt olmayanda o canlı bağlantı ilə uşaqlara anasının məzarını göstərir. Allah ona canlı. Belə ata,
Sənin kimi ana. Və deyirlər, atalar belədir, analar belədir. Anaların da pisi var, ataların da pisi var. Bəli. Ən məni yaralı, yaralıyam. Bilirsiniz nə oldu? Desəm inanmayacaqsınız. Dünən biz Turanın səmimiyyətinə inanmırdım. Mən də nəsə belə şübhə ilə yanaşım. Necə yani? İnsan göbələk deyil ki, yerdən çıxsın. Gəl indi bunu inandır ki, ay Tural, bu bəhsli sənin anandır. Axı, bu inanılası bir şey deyil. Analıq eləməyib axı, İlham müəllim. İnanın. O anadan bir balaca bir sevgi hiss eləməyib. O bu günləri sizdən daha çox sevgi görür. Nəyi ki, mən ona ana demək istəmirəm. O mən nəyin yandıram. Eşqinə gedib bu uşağı atıb. Mikrofonu götür balamsa. Aras kimdi? Valla o yadımda deyil mənim. Mən uşaq evindən olanda heç yanında heç kim yox idi. Aras nəyindi sənin? Aras, Aras. Heç, mən sizdən indi eşidirəm belə bir şeyləri. Tanımırsan Aras? Xeyr. Anası bayaq deyirdi 8 yaşında aparıbdı. 8 yaşına kimi anası yanında olub onun. Səni 8 yaşında qoyub da məktəbə, 8 yaşına kimi anan yanında olubmur sənin? Ondan xəbərim yoxdur. Ondan xəbərin yoxdur da, yadından çıxıbdı. Nəsə, indi onun uşaq vaxtı problemləri olubdur, İlham müəllim. Mən də bir aqsaqqal kimi istəyirəm ki, kəlmə mən deyəm. Yəni, o uşağın gözyaşları da ana haqqında qiymətdir. Bizim daha onu məsələn açmağımız, kəsməyimiz. Yox. Elə anaları cəmiyyət tanımalıdır, ictimai qınaq olmalıdır, məlli. O göz yaşları tanıtdırır onu. Yəni biz də ümumi ictimai qınaq olmalıdır ki, elə analara, çünki gənclik böyüyür. Gəncliyə nümunə olmalıdır elə analar, yəni dırnaq arası nümunə. Peyğəmbər müəllim, burada bir ki, ay gənclik, ay elə analar, balalarınızı heç olmasa atmayın. Peyğəmbər müəllim, burada bilirsiniz bir məsələ də var, İlham müəllim. Çoxdur. Çox hörmətli Sultan müəllim. Yəni, biz heç kimi asıb, heç kimi kəsmirik. Sadəcə, reallığı göstərdik. Bəli, ictimai qınaq var. Abrına qısılsın, əgər abrı varsa. Şəxsən mənim özümdə bir İlham Mirzəyev kimi, bir aparıcı kimi, bir alim kimi, bir psixolog kimi mənim bir şübhəm var. Bəslinin Turalın anası olmağına. Açığı, mən şübhələnirəm. Elədir, bunları görəndə yağım şübhələnirəm. Sizdə şübhə yoxdur. Məlim, mən bayaq xüsusilə vurguladım. Sultan müəllim, zəhmət olmasa, sizə şübhə yoxdur. Ümumiyyətlə, ümumiyyətlə, mən belə başa düşürəm ki, bu adamın heç atası da olmayıb o vaxtları. Atası da var, hələ də var. Yəni, bunlar onda belə götürəndə bu cəmiyyətin ən nənkor adamlarıdır. Yəni, övladın da bir əzənə qüsuru olubdur. Ondan elə bil, imtina kimi aparıb qoyublar oraya. Mən sizə bir deyim ki, şalvar geyinmək atalıqdır, uşaq əkmək, kişilik deyil, ay ata, ay dırnaq arası ata. Belə bir deyim var, valideyn ümumiyyətlə ana, hələ atalara qoyaq kənara. Ana həməşə ən xəstə, ən zəif evladının yanında olur. Bəli. Və ana ən kasıb evladının yanında olur varlanana qədər. Xəstəsinin yanında olur sağalana qədər. Balacağın yanında olur böyüyənə qədər. Çarəsizlikdən valideyn əgər atıbsa, internat evinə, mən demirəm, bəli, bugün dövlətimiz açıb, əgər kimin imkanı yoxsa aparıb uşağı verə bilər. Niyə də verməsin? Niyə də verməsin? Amma özündən 365 kilometr kənara yox. Hansı ki, Şəmkirlə Gəncənin arası eynidir. Heç olmasa 2 həftədən bir, 3 həftədən bir Gəncədəki internat evinə verə bilərdi və özü də gedib arada deyərdi ki, bala, bax, mən sənin ananam. Gəlmişəm yanına, narahat olma, oğlum, imkanım yoxdur. Vaxt olacaq, gəlib səni buradan götürəcəm. Mən bu uşağın 18 yaşında gəlib mən sənin ananam deyəndə bu uşaq nə düşünəcək? Təəccüblənməyəcək, deməyəcək ki, mən
anam bu nedir benim ögeydi yoksa ana görsün dünen deyir bu uşaq bilmir. Allah mand olsun bilmirdi bu uşaq. Bunu biz araştırdık. Bizim emektaşlarımız araştırdı her şeyi ve Bəsli xanım da zey vurup bizim emektaşları təhdid edir. Niye onu çıxarmışsınız diye benim adımı çekirsin. Yox, gel Bəsli xanım, sənə ayağının altına kırmızı daroşka sarayacağım. En çok mənə təsir eləyən odur ki, Araz adlı kardeşi özün belə təqdim eləyir. Deyir ki, onu qovun studiyadan. Niye qovuruq? Niye qovuruq? Sən qovmuşsan, biz də qovaq. Səni kimi qardaşlar qardaş deyil, qaradaşdır.